Əziz dostlar, hazırda mən də, Valeh də, Rəşad qardaşımız da ayaq üstə bu insanı qarşılayacaq. Çünki ocağın atası gəlir. Necə deyərlər? Azərbaycan Respublikasının xalq artisti Qurban İsmailov qarşılayacaq. Qurba, mənim xoş gəlmişsiniz. Sağ olun. Mən arzu edirəm ki, nə vaxtsa, mən də yaxşı aparıcılardan biri olum belə və məni belə bir musiqi ilə dəvət. Adam avtomatik olaraq havaya girməyə çalışır. Yaxşı idi, yaxşı oynadı. Qurba bəyim, necəsiz? Ata ocağından nəyindən narazısınız? Nəyindən narazısınız? Razısınız, mən bilirəm. Razı olmasanız, ən azından çəkilməzsiniz. Nədən narazısınız? Valihdən mi, Rəşaddan mı, yoxsa of adam mı, kimdən? Biraz yaşdı, biraz mənim üçün çətindir. Olub, biz gecələrdə çəkişdə oluruq, çalışırıq yəni. Amma o hərdən o narazılıq yadımdan çıxır. Ondakı tamaşaçılar bizi görürlər və yaxud yazırlar sosial şəbəkələrdə. Görəcəksin. Minnətdarlıqlarımı bildirirlər, təşəkkürlərimi bildirirlər. Onda o narazılıq da yaddan çıxır. Biz oturduq komanda olaraq. YouTube-da qoyulur Ata Ocağı Xəzər televiziyasının rəsmi səhifəsində Ata Ocağının bütün seriyaları yerləşdirilir olaraq. Bir oradakı kommentlərə baxdıq. O qədər ciddi qəbul olunmuşdu ki. Çox ciddi. Sanki doğrudan da hər bir izləyici bu ailənin bir üzvüdür. Bəzən Ofan üstünə düşürlər. Bilmirəm, çox sıcaq. Ofeliyanın üstünə düşürlər. Sonra digər Valehə hərdən orada sözlər yazırlar. Onların hamısını biz indi birazdan göstərəcəyik sizə. Qurban müəllim, əsasən teatrda, tamaşalarda oynayırsınız. Mən teatr aktyoruyam, gənc tamaşaçılar teatrını aktyoruyam. Yəni, mənim kinoya gəlişimin də səbəbi təbii ki, teatrdır. Teatrda oynadığım rolları görüb məni dəvət ediblər kinoya və mənim də belə deyək, kinoya gəlməyimdə bir xaç atası kimi kino rejissor xalq artisti Elbəz Ünlülün böyük rolu olub, mən ona minnətdarım. Əla, əla. Yaxşı, indi soruşmaq istəyirəm Rəşad və Valihdə. Qurban müəllimin kaprizləri olur çəkiliş əsnasında yoxsa? Amma səmimi gəlin danışaq ki, olur necə olur? Hisslənir bəzən sizə yoxsa yox? Deyərdim ki, elə böyük bir kaprizləri olmur. Master class barədə. Bilirsiniz. Bunu belə elə də demişəm sənə. Niyə eləmiz? Olur elə? Yox, biz ki, demək olar ki, gecə gündüz hamımız bir yerdəyik. Belə deyək də, ailəmizdən çox bir-birimizi daha çox görürük. Ona görə, yəni, kapriz olsa iş getməz. Mən ümumiyyətcə teatrdan belə örgəşmişəm ki, rejissor varsa, aktör aktöra gərək deməyəsən, belə oyna, ya elə oyna. Amma bəzən ustad aktörlər rejissorlara belə öyrədirlər ki, sən mənə deyəcək. Qətiyyən olur. Qətiyyən olur. Yaxşı, Valehin üstünə hesəbləşmişsiniz ki, belə, baxın. Olub. Bunu, əgər siz həqiqəti bilmək istəyirəm mənə. Amma biz sizi oxuyandan sonra ilk oxunuşda ola bilər. Sonra təbii ki, Valeh müəllimin də bir yaxşı xasiyyəti var. İcazə verir ki, onu dəyişin. Cümlələr biraz gəliz olur. Sənayi Valeh. Bu hələ bir nəfərin fikri. Niyə bu komanda? Ümumi iş prosesində olur. Konflikt olan yerdə. Misal üçün, rejissor da görürsünüz, bir şeydən narahat olur. Senarist bir şeydən narahat olur. Aktör bir şeydən narahat olur. Amma bütün dediyim kimi, deyin də əmi biraz incə deməyə çalışdı ki, yüngül vari, hələ oradakıları demirik. Amma ki, yəni bütün o dediyim kimi, əgər biz deyək, kiçik bir şey də olanda hamısına cavab deyək, özümə... Qul asırlar da sizin sözünüzü. Bak, gündəlik serial yazmaq, gündəlik serial yazmaq, özdə Vali müəllim və onun qrupası iki gündəlik serial yazmaq. Bu, böyük qəhrəmanlıqdır. Bunu dünyada bəlkə də heç kim eləmir. İndi eşitdiyimə görə son zamanlar ümumiyyətcə gündəlik seriallar bir qədər dünyada çətindir. Mən Valehin yerinə olmaq istəmək. Qarışdırardım aləmi bir-birinə. Çətindir və Valeh müəllim və onun komandası bu işin öhdəsində çox yaxşı gəlirlər. İndi isə, əziz dostlar,
Gəlin, belə deyək də, kino, beynimizdəki kino bazasını yoxlayaq. Deməli, Qurban müəllim, məsələ nədir? Monitora çox populyar filmlərimizdən fraqmentlər veriləcək. O fraqmentlər gedəndə kəsiləcək. Onun ardında, ardınca nə deyilib, onu biz tapmalıyıq. İndi burada iki komanda olacaq. Mən bayaq Valeh müəllimlə də danışdım. Siz seçin, kimdən oynamaq istəyirsiniz? Sizin komandanızda kim olsun? Rəşad müəllim də ola bilər, Valeh müəllim də, mən də. Hə, dördümüz oynayırıq. 2-2 oynayacağıq. 2 nəfər 1, 2 nəfər 1. Mən sizdən olmağı üstün tuturam. Və salam. Başladıq, əziz dostlar. Mən bildim nə dedi. Fikirləşir ki, müəllim bəlkə əvvəzdən bilirsiniz ssenarini. Bax, bir məsələ də var da burada. Mən sizə... Bax. Aha. İndi belə demək də pis çıxmasan, bizim prodüser o filmləri kəsəndə mənim montaj otağına bıraxmadı. Ki sən bilsən onda maraqsız olacaq. Əlbəttə. Və salam. Mən Qurban müəllimdən, Valeh qardaşımız, Rəşad müəllimdən başlayırıq əziz dostlar. Gəlin görək filmləri necə tamamlayacağıq, başladıq. Ağa balanın üçü, Allah rəhmət. Həmdullanın 40-ı, Allah rəhmət. Bizim hamımızın hörmət elədiyimiz bazı müdiri Qamboyun, Allah ona da rəhmət eləsin. O ölməyib. Kişi ölməyib hələ. Düzdür. Baxaq. Kişi ölməyib hələ. Qurban müəllim var. Böyük oğlunu kişi toyundu ilə. Allah var eləsin. Var, var, var. Biz tapdıq da, ərazından tapdıq. Vəssalam. İndi keçirik Rəşad Bəxtiyarov və Vali Əhmədova. Görək onlar tapa biləcək yoxsa? Sakit! Bana... Nə tər adam var ki, sələr? Oynamağa gəlmişsiniz bura? Görüşəm, mən dedim, ala, mən dedim, mən dedim, mən dedim, mən dedim, mən dedim, atamın yadigarı deyil. Toyuq sangir hinivədə. Baxaq. Toyuq sangir hinivədə. Bir-bir, bir-bir. Əla. Seda, Aseda, gecələr İrasim öyə çoxmu yorğun gəlir? Niyə, açdım. Bacı, bu gecələr səndən oturub. İndi burada saxlayın. Qurban müəllim bu dəqiqə ya bir şapalaq qoyacaq bunə. Qurban müəllim. Onu sən tap. Mən gecələr səndən oturub doğrudan bilmədiniz? Yox, indi yaxın söhbət olar. Söhbət sad eləmir. Beyləqan vəziyyətdənmi söhbət eləyirmi, eləmirmi? Baxaq. Məncə. Şeirdənmi deyim? Poemadan mı? Beyləqan vəziyyətdənmi deyim? Söhbət eləmirmi? Var, var, bəncə. Amma şeiri demədim. Şeiri demədim. Yoxdur, uduzduq. Bilmirəm, indi. Beyləqan qəbul eləsələr biz udduq. Yaxşı. Qəbul eləyək. Eləyirsiniz, dostlar. Qəbul. İndi keçək digərinə, buyurun. Qoşma, təcriz, müxəmməz, şeir, qəzəl, poema, igid-igid Azəri oğulları, Koroğlu, Babək, 6 dənə də öz oğlum. Deməli, nə deyir? Gözən, Avey dağı, nə bilim, nə, nə? Yaralı kür, göyəzən. Axında Cahangir müəllim. Yaxşı, yaxşı, yaxşı. Baxaq, baxaq, Qurban müəllim qəbul edir. Hələ bax, belə biri də olacaq. Hə, hə. Yox. Yox. Hələ biri də olacaq. Hələ salam. Hesab 2-1 biz uduruq. Qurban müəllim, biz uduruq. Allah, Qurban, özün kömək ol. Gedək. Aygır, sən mənə baxırsan. Belə. Üzümü çevir bir yana. Bax bir yana. Bildim. Mən bəyəm, məni axtarıb tapırsan, çıxmısan həyətə, axtarırsan məni. Hədə. Bizi içərsən ora, biz panorama eləyirik, panorama elə. Ansamblın qızları getdi. Panorama elə, elə, elə. Biləcəksə Qurban müəllim. Bəzən bəlkə gecələr... Biz deyə bilərik. İşləyən, yox, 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 Qurban müəllim. Növbə bizim deyil. Siz deyirsiniz, mən deyə bilərim, mən özür bildim. Mən tapdım. Deyin. Rahalardan yəni adamım. Demə, Vali. Demə. Olmaz. Zaldan kömək. Hə, uşaqlar da deyir, atamız yer pul qazanır. Verin, görək. Evdə də uşaqlar deyir, atamız işə gedir. Var? Var, var. Əlbəttə var. Gedək. İstəməzsən ki, ya səni, ucqar dağ kəndinin sakinini uzaq Niyya səhrasında görsünlər, alqışlasınlar. Hə? Yax. Düz deyirsən, sənə elə göstərməsələr yaxşıdır. Yox, görməsələr. Yox. Sonra nə deyir? Kim? Yoxdan sonra orada nəsə deyir.
Kişi deyir ki, yox, istəmirəm. Hazır İsmail o da deyir ki, düz deyilir səndə, sənin kimi səni göstərməsələr yaxşıdır. Baxaq. Hazırdır. Düz deyilsin. Elə səni görməsələr. Hesab neçədir dostlar, oradan mənə deyində qulağımıza. 3-2. 3-2 biz uduruq. Hə, getdik. Qurban mənim, bax bunu siz bilməlisiniz. Əmi, sağ ol, daha bir gedək. Nə? Əmi? Xoş getdiniz. Əmi ya. Biz deyə bilərik. Yox. Əmi ya. Nədə, əmi ya. Və salam. Mən bilmirəm, ha, qurban, bu dəfə mən qurban səhəm. Mən açığı deyim ki, çoxdan baxmamışam. Bəlkə biz deyək. Yox. Yerinə desin, tutsun da xala. Yox. Gedək, gedək. Bir dəri şeytan. Onların ikisində birdən aldılar. Ay, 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 əşi. Siz bu gəldi getirəndə, bir baxmadınız görək ki, ha, bu arvaddır, yoxsa kişidir, ha? Həqiqətən də olmasın, bu olsun da biz çox, çoxdan baxmışıq. Hə, buradan o tərəfə, yəni kim deyirsəz, o maraqlıdır o. Təslim? Qurban müəllim, onlar desinlər, desinlər, yox, biz qarışmırıq. Yox, mən demirəm ki, biz qarışmırıq, qurban müəllim, biz qarışmırıq o işə. Mən təxminim. Şey, hə, deyir ki, Məşədi, gəlin arvad olar da. Baxaq. Dinaz öldürməsi bax. Gəlin arvad olar. 3-3. Hesab bərabərləşdi. 3-3. Sən gərək ona vaxt az verəydin. Nə olub, ay qoca? Yoxsa sənə mane oluram, hə? Bəs necə? Əlindən laf təngi cazanı gəlmişəm ki, gəh o gedəni qışqırdırsam, gəh də özün şillaq atırsan. İrfan, sağlamlığın rəhlidir. Qadını həmişə cavan saxlayır. Bir bax. Hə, necədir? Hay bərək Allah. Bəlkə hay bərək Allah. Ağız bir əl çalım. O, orası idi, Qurban müəllim. Vallahi deyə bilməyəcəm. Baxaq. Çoxdandır baxmamışam. Ay maşallah. Ay maşallah. Ağız bir gənə çalım sən. Ağız bir. Alo? Miriçka. Nə? Allah eləməsin, mənim səsim qaynanamın səsinə oxşasın. O qədimdən qalma nüsxədir. Necə deyərlər, nadir tapıntıdır. Yaxşı ki, zəng elədiniz. İstirahat günü anadan olan günümdür. Uşaqlar da yıx, gəl bizə. Ay, başıza dönüm. Deyil. Adamın nə qədər ad günü olar. Aha. Nəsə belə bir şey. Baxaq. Adam ayda neçə kərə mamasından olar. Ay, mənim mamasının qarnı şiş baxsın. Axırda sizə verilir. Hesab 4. Qurban mənim, qəbul eləyək. Eləyək. Eləyək, hesab 4-4-dür. Və salam, hesab 4-4 bərabərə. Təbrik eləyirəm mən sizi. Yaxşı qutardım. Mən sizi təbrik edirəm. Düzdür, biz... Mən bir də demək istəyirəm ki, orada bir çox sənətkarlar dünyasında yaşayıb, amma onlara rəhmət eləsin. Amin, Allah rəhmət eləsin. Qalmara can sağlığı versin. Amin, Allah rəhmət eləsin. Yeri gəlmişkən, bu gündə İlham Əsgərovun vəfat elədiyi gündür bizim aksiyonumuz yeri gəlmişkən. Allah rəhmət eləsin. Hazırda Qurban müəllim, Vali Əhmədov və Rəşad müəllim. Biz oturduq ata ocağının bayaqlarda dedim, şərhlərinə baxdıq. Maraqlılarını seçdik. Gəlin, görək, YouTube istifadəçiləri Ata Ocağı serialı haqqında hansı şərhləri bildiriblər? Şərhlər bölümünə keçdik. Əziz dostlar, Safer A, nöqtə Safer, bu evdə də gizli bir şey eləmək olmur da. Mütləq kimsə qapıdan pusur. Vali. Elə də elə deyilə, həqiqətən. Bəli, o serialın prionlarından biridir. Hətta mən ki, Qurban müəllimlə bu mövzunu danışırdıq ki, Hollywoodun belə məşhur filmi, mənim üç billboard filmi var idi. Orada böyük bir sir kafedə oturulur, elə bir təsadüfən açılır. Bu günümüzün reallığıdır əslində. Yəni, bu tək həmin evdə baş vermir. Bu elə hər yerdə baş verir. Akifin arvadına istəyirəm paltar göndərib. 15 seriyada eyni paltarda yatıb durur. Akifin arvadı kimi idi, hansı aktrisadır orada? Sənubər xanım İskəndərli oynar hal-hazırda rol. 15 seriyada atırıq Sənubər xanım bizimlədir, eləmi? Eyni paltarda kimin gözündən yayınıb o məqam, yoxsa? Orada belə bir şey var da, indi 15 seriya tutaq ki, izləyici onu 15 seriyanı 15 gün ərzində baxır. Amma olur ki, o həmin 15 seriya tutaq ki, 2-3 günün daxilində baş verən hadisələrdir. Sadəcə o müəyyən, belə deyil də, vaxt çərçivəsində o yarım saat 40 dəqiqəlik
bizim serial müddəti də. Hələ elə gedir, tamaşaçı da elə bilir ki, bu elə 15 gündə o atar. Bu da tamaşaçılara... Nəzərə alarlar, Gülüm xanım Əliyeva, nəzərə alarlar. Xanım paltarını dəyişəli. Səfər, bu serialda kimisə cəzalandırmaq istəyəndə ərinə ona paltar yuduzdururlar. Bir vaxtlar Şəfiqə Ofanı belə cəzalandırırdı, indi Ofa zümrüdür. Həqiqətən cəza metodu, paltar yubaq. Cəza qadın, indi qadını tutub, necə deyim, başqa neyə bilər ki? Kəllə vurmayacaq, təpi vurmayacaq. Qadın indiriqalarında. Qurban məlumidir. Keçək növbəti. Günel yazır və mədələ. Yenə də Nazim dayı, Nazim dayıya görə baxıram. Allah sizə can sağlığı versin, əsr sənətkar Qurban İsmailov. Alqışlar olsun. Alqışlar, bir də alqış verər. Sağ olsun, sağ olsun. Keçək növbəti. Ləman zombi kimi gəzir. Gəzən ölürlər. Həqiqətən elədir. Ləman kimdir? Ləman... Zülfiyyə xanım Qurban olur. Çox gözəl, istedadlı aktrisamız. Nazım istedadlı. O vaxtı ilə xəstə olub. Şizofreniyadan əziyyət çəkib. Bəli. Yox, biz onu görməmişik. Bu söhbət gedib, biz bunu eşitmişik, təzəli çəkib, bu vaxtı ilə mühafizə alıb. İndi təzədən bunda bəzi problemlər yavaş-yavaş oyanmağa başlayır. Keçək. Tələsməyin, hər şey yaxşı olur. Hər serial superdir. Çox sağ ol, Vali Əhmədov və aktyorlar. Bu da var, o da var. Sağ olsun, tüm tamışaslar sağ olsun. Bu donu Ofeliya yumur mu? Heç əynindən çıxarmır. Yuyacaq, keçək. Deməli 15 serial. 15 deyil, indi bunu mən indi cavabını desəm, o tamışaslara biraz maraqsız olacaq. Yaxın gələcəkdə, tək bu donla bağlı olmayacaq, müəyyən şeylərlə bağlı tamaşaçılar özləri biləcək ki, niyə görə Ofeliya xanım Ofeliya niyə yumur? Məsələn. Yumur yox. Rəşad dediyi çox önəmli bir detaldır. Çünki mən bunu desəm, sonra serialın marağı qaçacaq. Vəssalam. Bunu deyə bilmərəm. İki serial, iki şirniyyatlar qalıb masada, yeyinlə qurumadılar olar orada, deyirlər. Eyni şirniyyat deyil, yəni o dəyişilir, yumuşaqdır, yemək olar, sadəcə eyni. Hətta o məqam var, səhnə biz olur ki, səhnəni gözləyirik ki, səhnə çəkilib qutarsın, sonra süftirələr nə var, onların hamısını özümüz şeyləyirik, məhv edirik. Aydın, məsələdir, gedəyim növbətinə. Deməli, xoşbəxtlik ilahəsi yazıb, şilləri də həmişə evçin yiyir. Niyə Qurban müəllimdən yiyir evçin, şilləri yiyir? Məsələ ondadır ki, çox zaman belə zarafatca vurulur o evçin. Birisi o birinci mövsümdə var idi Elçin, sonra onu biz ikinci mövsümdə Türkiyə yola salmışdıq. Yəni, tez-tez yazırdılar ki, bu Elçin gəlsəydi, Nazım kişi bir şilləliyərdi. Biz də sizin xaişlərinizi nəzərə aldıq, gətirdik. Hərdən birdən şilləyik. Amma zarafatca, zarafatca, hələ ki zarafatca. Bəlkə ona proba eləyəsiniz necə? Necə eləyirsiniz? Mən gəlirəm sizin yanınıza. Yox. Yox da niyə? Məsləhət görmürəm. Elçinə necə də? Elçinə necə? Yox, belə də, belə var, belə, belə. Bəs də. Elə yox da. Yox da, indi sənə saçın biraz... Heç nə olmaz saçma. Düzəldi pular axı. Heç nə olmaz. Necə? Tərə. Ha, belə? Özdə, əmi bilə-bilə alındırmır, o qadırlar ki, 3-4 dəfə vursun. Doğrudan. Bilə-bilə 3-4 dəfə vursun. Yaxşı serialdır, amma aksiyonlardan xayiş edirəm, paltarlarını tez-tez dəyişdilər. Birazdan, bir neçə bölümdən sonra bu barədə biləcəksiniz ki, niyə görə o aksiyonlar paltarlarını dəyişmirlər? Yox, bayaq dediyim kimi, tamaşası oturur, baxır. Yox, sir deyil, bu başqa şeydir. Belə deyək də, bayaqçı kimi, bir günün mövzusu 4-5 günə bölünür seriyaya. Amma inanın ki, o paltarlar olur da, həyatda da insan bəzən bir paltar giyir bir həftə, deyək ki. O onu arada yuduzdurur yeni, onlar hamısı yuyulub. Yuyulub, yuyulub. Heç narahat olmayın siz. Ən azından, ilk bölümlərdə hamısı kökü idi, serialın o qədər valisənlikdir. Ət dögən yerləri var ki, yazıq aktyorlar rolünün məcbur oynayaraq arıqlayıblar hamısı. Nə deyim, tamaşası fikirdir. Biz heç vaxtı yəni ki, şey eləmirik, şeylərə agresiv qarşılamırıq. Yaxşı, var mı? Tamaşası fikirdir. Yaxşı, bu qədər. Hələ ki, bizim seçdiklərimiz bunlar idi. Düzün deyək, biz burada çox tərifə yox, eyni zamanda o cəmatın, yəni tamaşaçıların o xırdalıqla, xırda detallarını da bu çox yaxşıdır. Çox adam deyir, bir dəfə baxdım, vəssalam, çıxdım, getdim. Amma gör, nələrə fikir verirlər. Bir də ən önəmli olan şeylər nədir? Biz indi Qurban müəllim, Rəşad Bəxtiyarla bu yaxınlarda bir toya getdik, Balakən rayonuna. Qurban müəllimi, maşallah, ailəni görəndə elə bilirlər ki, bir
qohumlarıdır, əmiləridir, dayılarıdır. Valla qurban məlum aşaq. Yəni, yaxşı. Gəlin belə eləyək. Bütün təbəqələri deyək, bütün təbəqələr baxırlar. Yəni, bu seyirəm. Çox böyük görürsünüz. Yaxşı, gəlin belə eləyək. Əziz dostlar, indi bir bağlıca sizin düzdür, keyfinizə soğan doğramaq heç bir elə bir niyyətimiz də yoxdur. Amma az öncə də qeyd eləmişdim ki, məsələn, Türkiyənin bəzi seriallarında o, buna belə deyirlər də, can alıcı səhnələr deyirlər ki, ona həmişə baxmaq istəyirsən ki, hər dəfə baxanda da belə kövrəlirsən ki, bu aktor bunu necə oynayıb, gəlin Ata Ocağı serialında, Allah uzaq eləsin, atanın, qızının vəfat elədiyi və onun dəfinə getdiyi səhnəni bir yerdə dinləyək. Amma indidən deyim ki, yaylığı götürə bilərsiniz, dostlar. Səhnə açıq, Rüfət Şahbazov məni məcbur elədi ki, onda əvvəl biz hansısa toylardaydıq və mən Ləzginkada elə oynayıram. Mən məcbur elədi və Ləzginkanı qoydu ki, bu musiqinin altında oynayacaqsın. Arxada da tabut. Hə, məcbur elədi deyəndə xaiş elədi. Dedim, yox, mən belə istəyirəm bu oynamaq. Dedi ki, yox, yaxşı olacaq, sən mənə inan. Valla, o səhnəyə görə mən sizə təşəkkür edirəm. Çox sağ olun. Əziz dostlar, sizin ən çox sevdiyiniz rubrikalardan biri gəldi çatdı. Tap qazan rubrikası. Az sonra bir kadr nümayişi olunacaq. Qurban müəllim nümayiş etdirəcək sizə. O kadrın hansı filmə aid olduğunu bütün hazırda bizi izləyən izləyicilərdən birinci öz ad soyadı ilə yazıb filmin adını bizim Instagram səhifəmiz Xəzər TV Official-a o şəkilin altına, şərh bölməsinə yazsaz, Park Sinema Kinoteatrlar şəbəkəsindən 2 nəfərlik pulsuz dəvətnamə əldə eləyəcəksiniz. Beləliklə, Qurban müəllim, buyurun. Beləliklə, əziz dostlar, yavaş-yavaş yekunlaşma vaxtı gəldi çatdı. Sonda sound rubrikamız olacaq və gəldiyinizə görə siz çox sağ ol deyirəm. Çox təşəkkür edirəm, əziz dostlar. Bugün Azərbaycan Respublikasının xalq artisti Ata Ocağının serialının atası Qurban İsmayılov idi bizimlə. Ata Ocağı serialının senaristi Vali Əhmədov, həm rejissor, həm aktor və təbii ki, kişinin oğlu serialda təbii ki. Rəşad Bəxtiyarov, çox sağ olun gəldiyinizə görə, minnətdaram. Əziz dostlar, sonda qiymə görə X-Men kişi qiymləri mağazasına, saç düzümə görə stilist Pamenə və az öncə kinoteatra bileti Park Sinema Kinoteatrlar şəbəkəsindən qazandınız. Və salam, bu həftəlik bu qədər. İnşallah gələn həftə eyni vaxtda görüşmək ümidi ilə. Hələlik dostlar, özünüzdə müğayib olun. Xudafiz.